Səhiyyə Nazirliyi İnnovasiya və Təchizat Mərkəzində Azərbaycanda tətbiq edilən vaksinlərin saxlanma şəraiti nümayiş etdirilib. Burada vaksinlərin temperatur şərtləri həmçinin kənar təsirlər hesablanaraq paketlənir. Bu səbəbdən vaksin ampulaları istiliyə davamlı şüşələrdən seçilir. Hər bir vaksinin özünün saxlanma şərtləri var. Bəzi COVID-19 peyvəndləri -20, bəziləri -70 dərəcə temperaturda saxlanılır. CoronaVac vaksininin saxlanma temperaturu sadədir. Onu 2-8 dərəcə temperaturda 3 ilə qədər saxlamaq mümkündür. Sputnik V vaksini -18 dərəcədə, Pfizer vaksini isə xüsusi soyuducularda -60 dərəcədə, -80 dərəcəyə qədər temperaturda saxlanılır. Soyuq zəncir prinsipinə uyğun olaraq və artıq desəm ultra soyuq zəncir, yəni bu -60, -90 deməkdir. Həm ultra soyuq zəncir şəraitinə, həm soyuq zəncirə, yəni adi, yəni bu -18 ya müsbət 28, Səhiyyə Nazirliyinin bütün imkanları vardır və bundan da istifadə olunur. Əhali tam əmin ola bilər ki, Respublikaya gətirən vaksinlar tam düzgün istehsalçı tərəfindən tələb olunan şəraitdə saxlanılır. İnnovasiya və Təchizat Mərkəzinin müdiri Elşən Süleymanov onu da bildirdi ki, saxlanma şəraiti pozularsa, soyuducudan çıxarılan zaman buzu əriyən vaksinin yenidən dondurulması mümkün deyil. Nilufər Səlim, Cəlal İbrahimov, Space Xəbər.